Salam aziz dostlar, növbəti videoda hoş gördük sizi. Qarşıdan yeni il gəlir və qarşıdakı bütün bir il bizi gözləyir. O bir ildə etmək istədiklərimizi, əldə etmək istədiklərimizi, yaşamaq istədiyimiz şeyləri planlamamız gərəkir. Bu planlama iki şəkildə olur. Strateji planlama olur, taktiki planlama. Strateji planlama nədir? Strateji planlama konkret olaraq gələn il ərzində tamamən əldə etmək istədiyiniz şeylər, məqsədlər və hədəfləriniz özündə ehtiva eləyir və bunların toplamı sizin bir il ərzində yaşamaq istədiklərinizin ümumi tablosunu formalaşdırır. Taktiki planlama isə o strateji planlamada bəhs etdiyiniz, özünüzə qoyduğunuz hədəflərin həyata keçməsi üçün addım-addım, pillə-pillə görüləcək işlərin ardıcıllığı deməkdir. Və bu ardıcıllıq əsasında siz konkret olaraq hədəflərinizi, strateji planındakı hədəflərinizi çatmağı ən azından hədəfləyirsiniz. Strateji planlama necə hazırlanır? Strateji planlamada bir neçə əsas şərt var. Bu əsas şərtlərdən birincisi, həmin planı birincisi real olmalıdır, qeyri-real olmamalıdır, zaman qısıtlıdır və siz o zamanı dəyərləndirməlisiniz. İki, minimum gücə, yəni sadəcə özünüzə güvənməlisiniz, başqa ehtimalları nəzərə almamalısınız. Üç, real imkanlarla hədəfləriniz arasındakı bütün şeyləri düzgün dəyərləndirməlisiniz. Taktiki planlamada isə fərqlidir. Taktiki planlamada isə görəcəyiniz işləri addım-addım yazdığınız üçün hər bir şeyin deadline dediyimiz zamanlaması olmalıdır, zaman müddəti olmalıdır və müddətli olaraq çalışmalısınız. Və müddətli olaraq taktiki planlarda hər şey ayrıntıları ilə yazılmalıdır ki, hansı addımdan sonra hansı addım atılmalıdır və strateji planla bir nüsxədən ibarət olur, amma taktiki planla da bir neçə variant olur. Çünki A variantında, deyək ki, taktiki planlamada A variantında bir şey eləmək istədiyiniz şey olmursa, sizdən asılı olaraq və olmayaraq, yəni obyektiv və ya subyektiv səbəb olmursa, B variantını işə salmalısınız və o da onda da biraz çətinlikdə yaşayırsınızsa, ən azından üçüncü varianta, C variantına da addım atmasın. Amma ondan artıq, üç variantdan artıq çalışın olmasın. Və taktiki planlama bu şəkildə olur. Sonuçta taktiki planlama, strateji planlamada qoyduğunuz, yazdığınız, hədəflədiyiniz hədəflərə və məqsədə çatmaq üçün hazırlanmış bir plandır və bunun minimum 3 variantda hazırlayın. Amma hər 3 variant sizin öz gücünüzə aid olsun. Maksimum dərəcədə öz gücünüzü hesablayın, öz potensialınızı hesablayın. Kənar dəstək alsanız daha sürətlə hədəfinizə çatmış olacaqsınız. Amma kənar dəstək almasanız belə yenə də plan üzrə gedərək öz hədəfinizə çatmış olacaqsınız. Bu, mütləq şəkildə hər kəsin gələn il ərzində ilini dolu-dolu faydalı yaşamaq istəyirsə, mütləq şəkildə strateji və taktik planlamasını, ilin taktik planlamasını aparması lazımdır. İnsanların əksəriyyəti bu planlamanı eləmədiyi üçün qarşıdakı gələn illə bağlı bir çox şeylər arzulasa belə, arzusunu həyata keçirə bilmir, çünki planlı həyat yaşamadığı üçün, planlamadığı üçün hər şey spontan olduğu üçün bir çox arzularını yerinə yetmir və illərlə eyni arzular davam edir. Məsələn, çox sadə bir şey deyim. Sadə, hər kəsin qarşısında gələn il ingilis dilini öyrənəcəm deyir. İl tamam olur, amma adam hələ bir dəfə ingilis dilindən bir 5 söz əzbərləməmiş olur. Və yaxud da gələn il filan yerə səyahət eləyəcəm. Amma il tamam olur, o səyahətini reallaşdırmır. Amma niyə? Çünki spontan yaşayır, planlaması yoxdur, arzusunu hansı zaman kəsiyində, nə zaman etməyi planladığını, o zamana qədər onun alt yapısını necə qurmalı olduğunu planlamadığı üçün heç bir şey də həyata keçmir və arzu elə arzu olaraq da illərlə qalır. Buna görə də maksimum dərəcədə planlamanızı, strateji və taktiki planlamanızı edin ki, həyatınız daha mənalı hər il o bir ilə nisbətən daha inkişaf etmiş, daha zəngin və daha uğurlu bir il yaşaya biləsiniz.
Daha bir videonun sonuna geldik dostlar. Videonu beğenseniz dostlarınızla paylaşmayı ve kanala abone olmayı unutmayın. Gelen videolarda görüşene kadar.